Eminim ki beğeneceksiniz. Bunu? Beğeni. Ben bunu beğenmirim. Kralım, bu da çok güzel modeldi. Bu? Beğeni. Bu benim hiç zövgüme uygun değil. Paltara bir bakın. Eminim ki beğeneceksiniz. Bunu? Beğeni. Hem ağınıza uygun, hem boynuza uygun, hem de ki yaşınıza uygun. Bu çok şöhne modeldi. Bir de sen kim olursan kim bana paltar seçirsen ha? Kim olursan sen? Telkeş. Meslekçi. Buradayım kralım, buradayım. Geldim. Benim şerefli kralım, buyurun. Yakin paltarlarım hazır, öyle değil. Hazırdır kralım. Hamısını yatak otağınıza koymuşam. Möhteşem paltarlardır kralım, möhteşem. Məlumdur ki, benim arzum yakınlaşır. Ben öyle bir paltar giymeliyim ki, xalqının ne kadar dəbdəbəli, ne kadar bahalı, ne kadar zövqlü olduğundan danışsın. Elədir Əlahəzrət. Amma indiyə qədər mənim nə geyinəcəyim bəlli deyil. Kralım, mənim sevimli kralım. Siz bu dünyada ən gözəl geyinən kralsız bu bəl bəl. Eyni zamanda ən gözəl yeriyə, ən gözəl baxa, ən gözəl gülən də siz Əlahəzrət. Ama indiye kadar ne giyineceğim belli değil. Kralım, bunlar çok güzel libaslardı. Birini beğenip giyinebilirsin. Bunlar hiçbiri benim zövgüme uygun değil. Hansı derzi tükipse derhal cezalandırılsın. Əlahəzrət, onlar ölkəmizin en meşhur derzileridir. Biz indi onları cəzalandırsaq və sizə paltarları kim dikəcək kralım? Mənə nə? Mən səni sarayımda niyə saxlayıram? Biz səni sarayda niyə saxlayırıq? Yəni kralım səni sarayda niyə saxlayır? Özün bir şey fikirlər. Kralım, siz elə bilirsiniz, mən bu barədə düşünməmişəm. Düşünmüşəm. Nə düşünmüşəm? Və belə qərara gəlmişəm kralım. Size bu dünyanın en güzel kuşları olan qul kuşlarının tükündən paltar tikinməli kralım. Güzel, bu kuşların tükündən mənə paltar. Benim şerefli kralım. İndiyəcən heç yerdə beləsinə rast gəlir. Əla. Kralım, ama mesele ondadır ki, bizim ölkəmizdə o cür qul kuşları yoxdur. Necə yəni, mənim ölkəmdə qul kuşları yoxdur? Yoxdur kralım. Necə yəni, yoxdur? Başqa ölkədən getirilməlidir. Başqa ölkələrdən getirilsin. Getirilsin. Kralım, bunun üçün bizə pul lazımdır. Əlbəttə. Çoxlu miqdar. Olsun. Xəzinədə pul qalmayıb, kralım. Mənim xəzinəmin pulları har olub? Əlahəzrət, bütün pulları paltarlarınıza xərcləmişsiniz. Çıxış yolu var. Var, var. Çıxış yolu var. Qərar. Kralım, adınla. Bugündən vergiləri 3 qat artırmaq əmr eləyirəm. Artırılsın, kralım, artırılsın. Kralım, bəlkə 4 qat qaldıraq. 4 qat qaldıraq. Yox, hələ 3 qat bəsdir. Lazım gələrsə, sonra biraz da qaldırarıq. Oldu, kralım. Deməli, belə eləyirsən. Mənim vaxtım yoxdur boş məsələlər sərf eləməyə. Həmin o qul quşlarını tapırsan. Oldu, kralım. Qul quşların mənim ad günümə paltar tikəcək ən mühəm
möhtəşəm dərzləri tapırsan. Baş üstü əlaqə. Paltar mənim arzuma qədər hazır olmalıdır. Oldu kralım. Əgər paltar mənim xoşuma gəlsə, həmin dərzlər 100 qızıl müşavada alacaqlar. 100 qızıl. Gedin işləyin. Emredin kralım, emredin. Gedin, gedin, gedin. Biz gedirik, biz gedirik kralım. 100 qızıl. Gettik. Mənim arzum yaxınlaşır. Amma bir dənə də olsun yeni libasım yoxdur. Nə geyinəcəyimi bilmirəm. Məsləhətçi dedi ki, paltarları yataq otağıma qoyun. Mənim paltarlarım yataq otağımda. Mənim yataq otağımda. Mənim paltarlarım, mənim libaslarım. Bəs mən qul quşlarını hərdən tapacam? Qul quşları. Qardaşa bax! Mənə kömək eləyir ki uya. Bir az da mani oldu. Toyuq olsun ya qul quşu. Nə fərqi var? Mən heç bir fərq görmürəm. Mən görmürəmsə, deməli heç kim görə bilməz. Görə bilməz. Ürkütmə, ürkütmə gəlirəm. Yavaş, yavaş qaçırsan səni. Az qalmışdı ki, əlimizdən çıxsın. Çox sağ olun. Dəyməz, xanım qız, dəyməz. İçsəydi, nə eləyərdik bilmirəm. Əsin, mən nə eləyərdim? Əlimizdə qalan son toyuq budur. Yumurtalarını satıb yemək alırıq. Çox gözəl toyuqdur, çox gözəl toyuqdur. Krallara layiqdir, krallara. Dayan, dayan. Bəs bu gözəlliyi də toyuq niyə görə belə pərişandı, hə, niyə görə? Pərişandı? Yoxsa sən bu toyuğa zülm eləyirsən. Mən? Bəli, sən. Zülm eləyirəm. Eləyirsən. Mən kralın məsləhətçisiyəm. İndi bu boyda zülmə necə göz yuma bilərəm, hə? Necə? Toyuğu müsadirə eləyirəm. Gedin başqa yerdən tapın. Bizim ona ehtiyacımız var. Heç vaxt vermə. Necə? Mən kralın adından danışıram. Yaxşı olar ki, ağlını başına yığasan, o toyuğu verəsən mənə. Tez ol, mənə getir. Mənə getir, deyirəm onu. Axtma, dayan, bırak. Öldürəcəksən, axtma. Mən indi neyəcəm? Anama nə deyəcəm? Yemək almağa pulu hardan tapacaq? Gətirəcək dərsləri tanıyıram, gəl! Harada?
hazineni paltarları için harcıyor. Herkesi. Hiçcesi düşünmür. Ölkeni zayıfladır. Belki sen ehali narazılığı edecek. Onu vaktinde tahtından salıp yerine oturmak lazımdı. Planın baş tutsa onun kömeğine hiç ordu da. Ne olur ordu ya? Allah hazret, iğrem. Bir ordunun vaziyetini de yoklamak lazımdı. Benim vaktim yoktu, ben bütün vaktimi paltarlarıma sergilemişim. Ordu neyse, evi yoktu. Tez çağır hərbi dəniz donanmasını və quru qoşunları. Mənim vaxtım yox. Oldu, kralım. Zülüm yaxınlaşır. Bu saat kralım. Keşin ki de. Deyin görüm, quru qoşunlarının vəziyyəti necədir? Ha? Yetərincə var. Ha? Bir, iki, üç, dört. Dört? Azdı. Quru qoşunlarını gecə növbəçiliyinə təyin etmək lazımdır. Oldu kralım. Hərbi dəniz donanmasında vəziyyətimiz necədir? Hı? Əlahəzrət, bizim saraydan ən yaxın dənizə çatmaq üçün 3 il at çatmaq lazımdır. Nə olsun? Bizim qaz gölümüz yoxdur bəyə. Var. Var. Bəs bizim saray xanımlarımız harda çimirlər? Yanımdadır, orada güzel bir nohur vardı. Ben orada necə kayık sürürdüm. Hatırlayın. Hatırlayırsan, ben orada necə kayık sürürdüm. Kayık deşilip kralım. Necə? Ne dedin? Kayık deşilip. Yırtığı yamamağı emreliyle. Oldu Allah Hazret. Kayığın yırtığı derhal yamansın. Derhal. Derhal. Lakin kayık da daha yoktu. Lakin niye yoktu? Niye? Niye? Cenab-ı Mesleğe onu doğrattırıp odun edilir. Hansı ahmak bunu eliyer mi? Hansı ahmak? Hərbi dəniz gəmisini doğrattırıp odun eləmək? Hansı ahmak bunu eliyer? Kralım, əmri özünüz vermişdiniz. Bu hadisədə sizin şahvarınız çorlanmışdır. Ben şahvarım görürəmişdir. Sen bu sözlerle neye işaret edersen terbiyesiz? Kralım, ben işini işaret edemiyorum, böyle düşünmüyorum. Sus! Sus! Kralım, bilir bundan evvelsiz kaygaya yaşandı, o deşildi ve şalvarınızı saldı. Hele biz de bunu değildik ki bu hadisede şalvarınızı çorlamıştık. Her bir deniz donanması olmadan da kesinlik. Gelin, gelin, gelin. Gelebilirsiniz. Benim şalvarım fırlanmıştı. Her bir deniz donanması. Yakin paltarlarım hazırdı, ona göre keyfin yerinde dedi. Allah Hazret, siz narahat olmayın. Ben tezliyle bu kuşu tüçünden olan paltarları size getireceğim kralım. Ona göre de meslekçi, sen benim en yakın adamımsın. Allah Hazret. Allah Hazret. Meslekçi. Kralım, oyunlar ölçəsinin, yuxular ölçəsinin və xoşbəxtlik ölçəsinin dərzləri gəlir. Saraydadılar. Onlar sizin beğenəcəyiniz paltarı tikəcəklərini deyirlər. Ah, Kalkaş, bəli. Sən ona dedin ki, paltar mənim ad günümə qədər hazır olmalı. Bəli, kralım. Mən sən ona dedin ki, paltar mənim xoşuma gəlsə, 100 qızı mükafat alacaqlar. Bəli, kralım, demişəm. Mən sən ona dedin ki, paltar xoşuma gəlməsə, mən onları cəzalandıracaq. Bəli, kralım, hamısını bilirlər. Qərar! Kralım, adınla. Həmin dərzlər sonayda qalmalıdırlar. Mən onların
Çiçəcəkləri paltarların eski zərrə baxmalıyam. Oldu Əlahəzrət. Onları sarayda öz başına gəzmək olmaz. Məlumdur ki, sarayımız çox böyükdür. Aza bilərlər. Gedin işləyin. Gedin, kralım. Gedin, gedin, gedin. Kes, kes, hərə öz işinə. Kes. Paltarların deyəsən yavaş-yavaş düzəlirlər. Qaldı ad günümün tortu. Mənim ad günümün tortu uzunluğu neçə metr olsun? 15? Yox, 30 metr. Mənim ad günü tortumun uzunluğu 30 metr. 30 metr, 30 metr. Yaxşıdır. Qalınlığı 6 metr. Gözəl. 30 metr uzunluğu, 6 metr. İlahi. Bu nədir? Mən təlxəyə bənziyirəm, ilahi. Bu nədir? Görmürsən, mən düşünürəm. Kralım, bəlkə hər gün doğum gününüzü qeyd edəsiniz. Təlxəy, təsəvvür elə, hər gün mənim ad günüm. Hər gün mənim ad günüm. Ad yığılır, məni təbrik edin. Ad günüm mübarək, kral. Ay. Deməli, mən hər gün bir az da yaşlanacağım. Yox, mən yaşlanmaq istəmirəm, istəmirəm. Mən həmişə cavan qalmaq istəyirəm. Kralım, 364 günün hər gününü ad gününüz kimi qeyd edərik. Bir gündə ad gününüz olmayan günü deyərik ki, kralım, nə yaxşı ki, doğulmamışsınız. Ağlına gələn danışma. Ad günü ildə bir gün qeyd edilən gündür. Ad günü. Bunlar hara yok olurlar görəsən. Dərzilər! İndi mənim halıma baxın. Dərzilərin dalıca düşmüşəm. Nəysə. Əsas odur ki, bu müvəqqəti çətinlikdir. Müvəqqəti. Mən tezliklə dərziləri rədd eləyəcəm. Daha sonra... Bu sehirli suyu toyuq tükündən olan paltarın üstünə kirləyəcəm. Kralın geyinən kimi mənə itayət eləyəcək. Nə desəm yerinə yetirəcək. Onu tahtından el çekmeye sövk edeceğim. Ve bütün hakimiyet benim olacak. Benim. Dərzilər. Bunlar hava yok oldular görəsən. Dərzilər. Çox şükür, bizi görmədi. Sən eşitdin məsləhətçi nə deyirdi? Eşitdim. Kralım! Gəl bu yana, tez! Kralım! Kralım, biraz ehtiyatlı olun, çox xahiş edirəm. Kralım, siz eğer her gün bu kadar yemeğe devam eləsəz, köylü paltarlarınız evinize pis görünəcək. Sən mənim nə baxsa köynə paltar giydiyimi görmüsən? Xeyr, kralım, görməmişəm. Mən istəyirəm. Buyurun. Mən istəyirəm. Mən istəyirəm. Mənim hər ölçümə görə paltarlarım olsun. Gözün doysun. Başa düşmədim.
Ben de başa düşmedim. Yok, sen nese dedin, ben eşittim. Hayır kralım, ben eşit dememişim. Eşit demedim. Hayır. Buyurun. Kralım, ne olup ki? Telka. Diyesen, yuksuzluktan ben gayrı sözler işitirim. Öyle yok. Sadece. Dersler işlerini bitirene kadar ben yatmalıyım. Sen de bana layla demelisin. Baş üstte kralım. Hansı yaşta olursan ol. Sen hemşe uşak sanarlar için. Ben yatırım. Haklısınız kralım. Of of. Kralın istekleri bitmir ki bitmir. Ay köleyim, ay şalvarım. Ay başım, ay saçım. Ay yemeğim, ay içmeğim. Ay ayakkabım, ay kemerim. Meslehetçini dese o da başka derdi, başka dert. Belə də dayanır. Elə bilir ki, mənim Mesle'den xəbərim yoxdur. Kraldan istifadə elədiyini gül kimi bilirəm. Amma kral da ancaq özünü düşünməyə davam eləsə, xalqı onu heç vaxt sevməyəcək. Eğer ben kral olsaydım, nece de güzel olardı. Danışardım, deyip gülerdim. Hamını da özgülmeli söhbetlerimle eğlendirerdim. Ben krala gayri adi ad günü mahnısı hazırlayıram. Sen? Beli ben. Krala? Beli. Yaşı yaşı. Okuyorum. O ne mahnı beyler? He okuyum. Okuyum. Amin. Amin. Amin.
Birazdan kral gelecek. Tez git, dərzilərin eşsizlerini getir, tələs. Bəli, bəli. Deyirəm, birazdan kral gələcək. Tez get, dərzilərin eskizlərini gətir, tələs. Əmr edərsiniz. Bu dəqiqə, bu dəqiqə. Ay, ay. Sonra, sonra. Böyük gün gəlib çatdı. Planların baş tutmalıdır. Baş tutmalıdır. Mən əvvəlcə dərzilərin işini pisliyib, onlara cəza verdirəcəm. Sonra da krala deyəcəm. Mənim şanlı kralım, sizin yeni libasınızı mən özüm tikmək istəyirəm. İstəyirəm! Mənim dövranım gəlir. Mənim dövranım gəlir. Kral sizsiniz! Burada da kral benim. Ben gece heyecanlıyım. Sana tez bana paltarlarımın eskizlerini göster. İlahım ben nece heyecanlıyım. Hey! Terhek geldi! Benim vaktim yoktu. Kralım! Bütün eskizler buradadır. Tez. Bana eskizleri göster. Başüstü kapat. Tez. İlahım ben gece heyecanlıyım. Heyecanlıyım. Birinci yuxular ölçesinden olan dərzilərin eskizleriyle başlayayım. Yuxular ölçesi. Yuxu. Ahmak, kralın huzurundasan. Kral. Heyecanlıyım. Heyecanlıyım, beni yuxa aparmıştı. Tamam. Demeli ilk önce yazıblar. Ey bizim yuxu kimi şirin olan kralımız. Biz sizi... Sözleri koydun ha. Paltardan danış. Baş üstte kralım. Kralım. Paltarınız derde olacak. Boynunda rehli tüyler, eteği kısa olacak. Boynumda rehli tüyler, eteği nece olacak? Kısa olacak. Ben çok beğendim kralım. Ben beğenmedim. Ben de beğenmedim. Bu nedir? Hiç ben de beğenmedim. Benim 5 ders ele libasım var. Eledir. Gel al. Kralım adım mı? Hemen dersler derhal cezalandırılsınlar. Ders derhal. Nöbeti. Oyunlar ölçesi dərziləri. Kralım oyunlar ölçesi. Oyunlar ölçesi. Meslekçi. Ahmak oyun çıkarma. Vaziyet necədi? Ela. Buyur. Devam edin. Oyunlar ölçesi dərziləri, madam ve makaso canabları söze böyle başlayırlar. Madam ve madam ve makaso canabları. Beli. Madam ve makaso canabları söze böyle başlayırlar. Gününüz aydın, ömrünüz uzun. Sözleri at kırağa. Paltardan varmış. Baş üstte kralım. Kralım. Paltarınızın arka hissesi büyük küflerden olacak. Tacınızın da her tarafına güller koyarak size tamam başka hava katmak isteyirler. Paltarımın arkası uzun tüfler. Beli. Tacımın kırakları güller. Beli. Telkay, ben bu paltarı beğenirim. Ben de beğenirim kralım. Benden sonra. Sizden sonra da ben beğenirim. Ben bu paltarı beğenirim. Ben de beğenirim. Sen necə məsləhətçi beğenirsen bu paltarı? Əla həzrət, mənə elə gəlir ki, bu libas
size göre değil. Niye? O nedir? Tacınızın etrafı, çiçekler, böcekler. Hiç yaraştırmıram Elahəzrət. Hiç yaraştırmıram. Dəqi? Dəqi kralım, dəqi. O nedir? O nedir? Tacımın qıraqları, güllər, çiçekler, böcekler, paltarımın arxası. Qərar! Kralım, adımla! Həmin dərzilərdə cəzalansınlar. Cəzalandırılsınlar! Növbədə kimsə qalır? Kralım, bu sonuncu dərzilərdir. Aha, buyur. Xoşbəxtli ölkəsinin dərzilərdir. Sonuncu. Xoşbəxtli ölkəsi. Əla! Xoşbəxtli. Yüksəlməyinə, laf az qaldı. Sən nəsə dedin? Yüksəlmək. Əla, hədiyə. Əla. Paltardan danışıram, paltardan. Ha! Buyur. Tərxay. Kralım. Hı? Bu kağız boşdur. Boşdur. Necə yəni boşdur? Boşdur. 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 Kralım. Ola bilməz. Kralım. İnanmırsınız, sayın gözlərinizlə görürüm. Yox, mənim gözlərimin nuru zəifliyək. Siz baxın. Boşdur. Heç paltanın şəkli də yoxdur. Əlahəzrət, bəlkə mən özüm şəxsəm. Şəxsəm bax. Hə, gəl bax, bax. Tez. Əlahəzrət, doğrudan da boşdur. Hə, boşdur. Ay, ay, ay. Axırıncı qərar mənimdir. Mən gərək özüm baxım. Saxla. Biraz yaxına gətir. Buyurun, kralım. Uzağa gəl, uzaq, uzaq. Buyurun, kralım. Biraz aşağı. Aşağı. Biraz yuxarı. Baş üstə, kralım. Mən necə baxım? Savaşsızlar, küt beyinlər, bu boş deyil. Boş deyil. Xeyr. Boş deyil. Bomboşdur. Hee, bomboş. Yaz, kral dedi, bomboş. Bomboş. Siz burada niyə dayanmışsınız? Ha? Həmin dərziləri dərhal mənim hüzuruma gətirin. Dərhal, dərhal. Gördünüz mü necə? Az qaldı hisslənmişdim. Gördün necə hisslendim? Siz mənim ən yaxın adamlarımsınız. Elədir. Əgər paltar mənim ad günümə qədər hazır olmasa, mən adını keçirməyəcəm, keçirməyəcəm. Keçirməyəcəm, ələrdinizə keçirməyəcəm. Mənim paltarım var ad günü keçirdim. Həlahəzrət! Necə eləcəm mən ad günümdə? Bir dənə olsun paltarım qalmıyor. Kralım! Kralım! Həlahəzrət! Xoşbəxtlər ölkəsinin dərziləri gəliblər. Mən bədbəxt oldum, bədbəxt oldum. Kralım! Onlar sizi belə görməsinlər! Mənim paltarım yoxdur, mən necə? Həlahəzrət, bədbəxt olduğunuzu hiss etdirməyin. Mən eynəməliyəm, eynəməliyəm. Kralım! Özünüzü ələ alın. Yaxşı. Gəl, Allah sizi belə görməsin. Ayağımın biri yoxdur, ayağımın biri. Haa, burda. Haa, burda. Haa, burda. Haa, burda. Haa, burda. İndi mən neyinə məliyəm? Kralım, başınızı diş tutun. Başınızı diş tutun, burnunuz bir qarış havada qalsın, Elahəzrət. Ona da. Baş üstə, kralım. İndi nə edin? Çevirin. Əda ilə çevirin, kralım. Əda ilə. Sən sus, bu. Bəsdir, kralım. Mən axı işlə görmürəm. Ey, yoxdur, Elahəzrət. İndi bu dərzilərə yuxarıdan aşağı baxın. Yuxarıdan aşağı. Həmişə olduğu kimi. Bu vardı. Dəli kralım. Şşş, arxaya dur. Yaxşıdır. Dəli.
Bu, indi mən tapşırım sizi parça parçalasınlar. Mənə bomboş kağız göndərməyin nə olduğunu sizə bildirsinlər. Verin, cavab. Dəmişi. Ya həşrət, həyatınızın gül qədər təravətdir. Dağlar darşan çiçəklər qədər azad və xoşbəxt. Bir qələm bir qədər güclü və gözəl olmasını arzu edirik. Çox gözəl danışdılar. Doğrudan da çox gözəl danışdılar. Belə-belə, ax, necə gözəl. Amma siz elə bilirsiniz ki, bu sözlərlə məni yolumdan azdıra bilər. Siz? Mühəmmətli kralınız. Bizim dediyimiz sözlər sizin qüdrətiniz, ədalətiniz qarşısında qar dənəsi kimi zəif qalır. Necə də gözəl bəlağətlə danışır. Çox gözəl. Qardaş, mən neçə gecədir yatmıram. Şahid yer var həzrət. Mən fikirləşirəm, mənim arzum yaxınlaşır. Mən hansı paltarı geyəcəyəm? Siz isə mənə bomboş kağız göndərirsiniz. Bu nə deməkdir? Cavab verin, cavab verin. Bunun mənası var Əla Həzrət. Nədir mənası? Biz sizin paltarlar üçün elə şeylər fikirləşmişik ki, aha, bunu ətrafınızdakı adamlardan da gizli qalmasını istəyirik. Ağıllısınız. Çox ağıllısınız. Onda biraz da paltar haqqında danışın. Paltar haqqında da. Əla Həzrət. Bu fırıldakçılara inanmayın. Onların həddini bildirmək lazımdır. Sən sus! Qoca çaftaq. Mən dərziləri axıra qədər dinləmək istəyirəm. Allah həsrət. Buyurun. Burada dayanmam. Əla Həzrət, eşidirəm. Bax, paltarınızın qabaq hissəsi qızıldan olacaq. Nə danışırsınız? Qızıldan olacaq. Arxa hissəsində də qızıldan şəklinizi işləyəcəyik. Arxa hissəsində? Olmaz onu qabaq hissəsi. Yox. Olmaz. Əla Həzrət. Əla Həzrət. Əla Həzrət, nəzərinizə çatdırım ki, belə geyim tərzi başqa krallarda da var. Dəqiq? Dəqiq, Əla Həzrət, dəqiq. Bunlar hansı ölkədəndir? Xoşbəxtlər ölkəsindir. Özünüzü göstərin, kralım, özünüzü göstərin. Gəlal! Kralın adınla! Xoşbəxtli ölkəsindən bizim ölkəmizə təşrif buyuran möhtərəm dərziləri böyük məmnuniyyətlə, qonaqpərvərliklə cəzalandırır! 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 Amma bu paltarı ağıllı qadınlar görə biləcək. Necə? Bəli, Allah Həzrət. Bizim sizin üçün tikəcəyimiz paltarı ancaq və ancaq ağıllı qadınlar görə biləcək. Bu sözlər necə də mənim qulağıma xoş gəlir. Mənim paltarımı ancaq ağıllı adamlar görəcək. Bu nə deməkdir? İndi mən paltarı görməsəm ağılsız olacaq. Mən... Ağlı olmayanların görə bilməyəcəyi libas. Məsləhətçi! Buyurun, kralım. Sənin fikrin necədir bu paltar barəsində? Əla Həzrət, siz... Bu fırıldakçılara inanmayın. Mən tezliklə sizə bu quşu tükündən olan Əla Həzrət. Saxla bu quşlarını. Qərar. Kralın adından. Mən bu dərzilərin tükmək istədikləri paltar istəyirəm. Əmrimiz olar Əla Həzrət. Düşünün. Bu paltar hazır olandan sonra ətrafınızda kimin ağıllı, kimin isə ağılsız olduğunu biləcəksiniz. Sizin kimi ağıllı, düşüncəli bir kralın ətrafında niyə ağılsız adamlar olmalıdır? Elə deyil. Elədir. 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 Əlbəttə elədir. Öyrədir, qovarsın. Qovaram, qovaram. Kralım. Eşidirəm. Kralım, mən bu paltarı indidən görürəm.
Kalkay, kalkay, mənə də danış, necədir paltar? Kralım, çox gözəl paltar. Mənə baxın, dərzilər. Siz kralın tərxəyini aldı da bilərsiniz. Amma məni... Oldu! Oxu olan. Mən qərar vermişəm, qərar! Qərarınız icra olunacaq, Elah. Kəs, kəs! Elah, həzrət. Mən bu paltarı istəyirəm. İstəyirəm bu paltarı! Onda buyurun dərz otağımıza. Buyurun. Yox, yox, Allah hazır. Bizim işləməyimiz üçün məhz belə bir otağa ehtiyacımız var. Belə bir sürü. Nə ibi var? Madam ki, siz mənə möhtəşəm bir paltar çizəcəksiniz, bu otaq sizin ixtiyarınızdadır. Mənim taxtım yataq otağına. Qaydanda dərzi otağındakı bütün əşyaları bura gətirin. Başqa arzunuz? Əlahəzrət, eşidirəm. Yeni paltarınız üçün bizə bir mücrü qızıl lazım. Bir mücrü? Az, bir mücrü. Bir mücrü? Çox azdır. Sən sus, sus. Bir mücrü? Mənim dövlətimin xəzinəsi elə bir mücrü qızıldan ibarətdir. Nəyibi, bir haldakı o qızıllar mənim paltarım üçündür. Yenə yoluyla o qızıllar mənim olacaq. Qərar! Kralın adınla. Dərzilərə bir mücrü qızıl verilsin. Verilsin! Verilsin, Əlahəzrət. Başqa arzunuz? Ən əsaslı, Əlahəzrət. Gərək sizi heç kim narahat eləməsin. Siz narahat olmayın, sizi heç kim narahat eləyə bilməz. Bəhanələrdən qapımızı döyüb, neynədiyimizi yoxlamasın. Bəli. Yoxlamarı. Eşitdin? Bəhanələrlə qapılarını döyüb, heç kim... Siz narahat olmayın, xanım. Sizi heç kim narahat eləyə bilməz. Mən kral. Mən bir kral kimi sizə söz verirəm. Alı mənim taxtım. Aparın məni yataq otağıma. Siz də işinizdə məşğul olun. Paltar bax. Az günümə qədər hazır olmalıdır. Gülümsüyün ələ, həzə gülümsüyün. Mənimlə sən söhbətimiz qalsın soruya. Gülümsüyün. Gülün, ne işləyək? Martin, sən nə danışırsan? Niyə? Biz 3 günə paltarı necə hazırlayacaq? Mən iynə tutmağı belə bacarıram. Biz paltarı dişməyəcəyik. Bəs biz krala nə göstərəcəyik? Olmayan paltarı varmış kimi göstərərik. Bax. Olmayan. Ham ağırlı olduğunu göstərmək üçün paltarı görürmüş kimi davranacaq. Beləliklə, planımız baş tutacaq. Gəl. Bir şurada beye taadetim kalır. Ha! İşte mi
Ancak ağıllı adamlar görebilir. Ahmaklıktır. Vergileri artırıp indi de yalan danışır. Ben hiç vakit inanmamışam böyle sözlere, siz de inanmayın. Bəs doğru deyirse, gerek sesimizi çıxarmayaq ki, kral bizi ağıllı hesab eləsin. Hə, hə, düz deyirsən. Görməsəyə belə gerek heç birimiz sesimizi çıxarmayaq. Susmağımız məsləhətdir. Güya çıxarsa, bir dəyişəcək. Əlbəttə susmağımız məsləhətdir. Kralımıza tikiləcək paltar üçün hamıdan iki adet kızıl toplanır. Vergiləri verməyənlər cəzalandırılacaqdır. Eşidin, agah olun. Biz bu vergiləri heç vaxt verə bilməyəcəyik. Kral bizə inanır. Paltar üçün bizə verdiyi qızılları ondan alıb xalqa paylayarıq. Dərsilər! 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 Biraz aşağıda görmüşüm. Dərsilər! Ah, siz buradasın. Sizə söz verdiyim bir mücrü qızılı gətirmişəm. Təqdim elə. Tez. Buyurun. Təqdim elə. Götürürəm. Allah həzrət. Eşidirəm. Biz bu qızıllarla sizə möhtəşəm bir paltar hazırlayacaq. Möhtəşəm? Ayıq oğlum. Buradır. Bərk. Möhtəşəm paltar hazırlayacağınızı deyirsiniz. Amma indiyə qədər mənim ölçülərimi almamışsınız. Tez mənim ölçülərimi götürün, mənim vaxtım yoxdur. Tez olun. Mənim avucunum yaxınlaşır. Sən ölçü almağı bacarırsan. Yox, mən hardan biləcəm. Mən gözləməliyəm, məsləhətçi. Kralı gözlətmək olmaz, həyətdə. Allah həzrət. Eşidirəm. Ölçüləri ala. Amma bizim tək qalmağımız lazımdır. Başa düşmədim. Hörmətli məsləhətçi. Buyurun. Xahiş edirəm, otaqdan çıxın. Necə? Əla həzrət, bunlar hələ məni yaxşı tanımır deyəsən, onlara həddini bildirin. Əla həzrət. Zəhmət olmasa deyin, mənə yol versin. Laura, krala yol ver. Nə deyirlərsə, onu elə. Əla həzrət, nə deyirlər axı? Çıx otaqdan! Çıx! Buyurun mənim ölçülərimi bir dəqiqə. Buyurun, ölçülərimi götürün. Mən tələsirəm, mənim vaxtım azdır. Əla həzrət! Gelirsiniz. Nəsə, mən gedə bilərəm. Yox. Siz deyirsiniz. Hatırlarlar ki, mən kralam. Kralla bir yazaram.
bilirsiniz siz. Yok, gelemem. Ben onlarca paltar için yüzlerce ülkelerden, binlerce derzilerle tanış olmuşum. Ama sizin gibi garibe ölçü götüren derzilerle rastlaşmamışım. Tabii ki görmezsiniz Allah Hazret. Biz size hususi bir paltar için. Buna göre de hususi bir ölçü olma kaydası var. Ben yatar otanıma gidin. Çok sağ olun. Size minnettarım. Her şey yakışır. Yakışır da her şey kaydası. Allah Hazret. Ama unutmayın ki bu paltar hazır olandan sonra hamı sizi parmağımla gösterecek. Hamı benim parmağımla. Ben nece heyece varmışım. Hamı benim parmağımla gösterecek. Ben size teşekkür edeyim dersine. Yok yok lazım değil. Ben artık gelirim yatak otağıma. Demek hamı benim parmağımla gösterecek. Benim yatak otağım. Benim yatak otağım. Hamı benim parmakla göstereceğim. Parmakla göstereceğim yapma beni. Hamı benim parmakla göstereceğim. Gel bu yana. İşleyin, işleyin. Devam edin, devam edin. Allah Hazret. Eşittiniz ha? Herkes sizi parmağıma göstereceğim. Kral! Bəli. Parmağımla göstereceğim. Ama bu kral delidir deyerek. Ama bu kızlar indi saraydan şöyle çıkarmalıyım. Necə? Gecə. Kısımları işlenmemiş parçalara büküp çıkararak tez ol, teles. Ağıllı fikirdir. Aç onu. Bük. Telesmek lazım. Yok yok, sen burada kal. İçimiz birlikte geçse bizden şüphelenirler. Yaxşı. Ama tez gel. Yaxşı. Beni burada tek koyma. Korkuram. İlahım ben nece heyecanlıyım. Bana paltarımı göster.
Mən necə həyəcanlıyam, mənə paltarımı göstərin. Mən necə həyəcanlıyam, mənə paltarımı göstərin. Yaxşıdır. Dərzilər, mənə tez paltarımı... Bəs dərzi oğlan hanı? Hə? Dərzi oğlan. Oğlan. Bütün qızılları çıxartdım. Necə? Sən qızılları saraydan çölə çıxarıbsan? Yoxsa qızılları saraydan çölə çıxarmısan? Yoxsa qızılları saraydan çölə çıxarmısan? Danış! Danış! Cavab versin. Qızıl? Hə. Krala, krala cavab ver. Cavab ver. Hə, qızıl! Kızım. Ben mücrüde olan kızım. Benim sana verdiğim. Bastırdık. Bastırdık. Neyi bastırdık? Parçanın artık hisselerini. Parçanın artık hisselerini niye bastırdı? He? He? Bana bak, gözümün içine bak. Cevap ver. Niye bastırdı? Cevap ver, bana cevap versin. Cevap verebilir miyim? Cevap ver. Ela Hazret. Sen cevap verirsen. Buyur. Eğer zibil kabını assaydı ve orada biri görseydi sizin paltarınız hakkında tesadüf olacaktı. Ve hamiye diyecekti. Paltarın da geri adiliği kalmayacaktı. Bunun olmasını istemiyor, öyle değil. Eledi. Eledi, elbette eledi. Çok ağıllı hareketli. Ağıllı hareketli ama rica edin. Benim ad günüm yakınlaşır, bana paltarımı gösterin. Bana paltarımı. Paltar. Teresin. Tez. Paltarımı gösterin. Buyurun. Daha ben nece heyecanlıyım. Paltarımı gösterin. Paltarımı gösterin. Heyecanlıyım ben. Özünüze el alın. Yok, paltarım. Paltarı. Buyurun kralım. Sadece ağıllıların görebileceği, dünyada tayı beraber olmayan yeni paltarınız hazır. Ben hiçbir şey görebilmirim. Paltarı görmediğimi desem, kral beni ağılsız hesap edecek. Ela Hazret! Mühteşem! He? Ela! Çok güzel alınıp, sözde ifade edilmeyecek derecede. Ama ben hiç ne görebilmirim. Diyesen kral bizi sınıyor. Paltarı görmediğimi desem, işimi direceğim. Kralım! Eşitirim. Bu paltar o kadar güzeldi ki, o kadar güzeldi ki, yerinize diyeyim, illa o kadar güzeldi. Allah Hazret! Paltarın kırağındaki kızıl düğmelere bir bakın. Neyse güzel oldu böyle deyip. Çok güzeldi. Ben paltarı görebilirim. Bu benim, benden kralının kızıl işlemesini sormuştum. Yoksa... Yoksa görebilmişse lan. Yok. Nece yeri görebilirim? Elbette görürüm. Elbette görürüm. Krala bilmirim. Kral paltarı gördüğünü dedi. Böyle telseydi. İndi belə çıxır ki, təkcə mən ağılsızam. Kral da, məsləhətçi də paltarı görür. Deməli, mən ağılsızammış. Məsləhətçi də, qəlxək də paltarı gördüklərini deyilir. Ola bilməz. Alındı. Paltarı hər üçü görə bilir. Deyəsən, biz hamıdan ağıllıyıq. Möhteşem paltardı. Güzel paltardı. Çok. Çok sağ olun dersiler. Mesleki 100 kızıl mükafatı.
Bu dəqiqə təqdim elə, bu dəqiqə. Oldu, Əlahəzrət. Məşəm, Paltar. İlahi, necə gözəl? Kralım! Eşidirəm. Biz hətta bunu ad gününüzdən bir gün əvvəl hazır edə bilmişik. Məxsusi sizin üçün. Mənim ad günüm nə vaxtdır ki? Sabah! Sabah! Hə, sabah mənim ad günüm. Qızılları təqdim elə, təqdim elə qızılları. Buyurun, bu da mükafat. Məni aparın otağıma. Bu qəddəs, möhtəşəm paltarı qarşı. Necə gözəl, mən sizə, elədim. Mən sizə təşəkkür edirəm. Bir də xanıma da təşəkkür edirəm. Sizə də təşəkkür edirəm xanım. Möhtəşəm paltarlar. Çox gözəl paltarlar. Məsləhətçi, paltarları mənim yataq otağıma. Paltarımı mənim yataq otağıma. Apar mənim yataq otağıma. Möhtəşəm paltarlar. Gözəl paltarlar. Bir də gözəl paltarlar. Möhtəşəm. Təşəkkür yeməyiniz mətbəxtə hazırdır. Buyurun. Mənə verin xanım qız onu. Ehtiyatla. Paltarı əzməyin. Cinim çox güzəl o belə deyil. Köynəyi, şalvarım. Hələ bürüncək qeyradidir. Çox gözəl alınıb. Sözdə ifadə edilməyəcək dərəcədə. Necə də zərif. Bəli. Gedək, gedək. Gedək. Ehtiyatla. Ətəyini qaldır, ətəyini qaldır. Qaldırdım. Qaldırdım. Qaldırma, yoxsa görmürsən? Görürəm, əlimdədir. Yavaş, yavaş. Buyur, bu da sənə söz verdiyim 100 qızı. Bundan sonra ananla istədiyiniz həyatı yaşaya bilərsiniz. Çox sağ ol, sən olmasaydın. Bunların heç biri olmayacaqdır. Yox, yox. Sən olmasaydın, mən tək başına iş eləyə bilməzdim. Amma bir axşam qaldı. Bir təhər eləyib sabahaça bilsəydin, xalqın heyfini çıxardı. Bəli, məncə hamının üzü güləcək. Görərlər, xalqı bu günə qoyanda necə olur. Buna görə də gözəl bir şam yeməyinə layiqdir. Sevimli xalqımız, hamınız xoş gəldiniz. Çox sağ ol. Bildiyiniz kimi, bu gün şərəfli kralımızın ad günüdür. İndi kralımız xalqla görüşə təşrif buyurur. Yaşasın kral! Yaşasın kral! Thank you.
olaraq ki, kralımız sizin görüşünüzə özünün yeni libasında gəlib. Necəyəni görmürsən? Mən gəlsəm bu gözəlikdə paltarı görmürsən. Görmürsən. Axı, mən nə olub görə bilmirəm. Sakin! Sakin! Heç nəyi bəlli etməyir. Deyəcəklər ağılları yoxdur. Hamı necə? Bizə elə. Gözəl libası kral! Hə, siz bir bu libasın gözəlliyinə baxın. Heyrət namizdir. Ağ günü mübarək kralı. Kralımızın ömründə heç zaman belə gözəl paltar olmayıb. Çox gözəldir, əlavə. Gözəldir, gözəldir. Çox gözəldir. Ana, krala bax. Kral çılpaq. Kral çılpaqdır, kral çılpaq. Kral çılpaqdır. Deməli, seyf etməmişəm. Kral çılpaqdır. Kes, kes sizi fırıldaşı dərzilər mənim sarayıma soxulub. Mənim kızıllarımı qarət eləyin, mənim barmaqlarım olamayın. Nə olduğunu onlara göstərin. Kes, yapalım onları. Kes. Yapalım. Yapalım. Kral mı? Onlar sadece sizi barmaqlarına dolamayıblar. Hem de soyundururlar. Kes. Kes. Dərzilərin her biri cezalandırılsın cemaatın gözü karşısında. Cezalandırın. Kral bu vaxta kadar halkını düşünmeden yaşayıp, halktan pulları haksız yere yığıp, kral bu ona layıktır. Onu başa salmak lazımdır. Bəs kızıllar. Hamısı bizdədir. Hə, burada. Kızılları haksız yere toplamışız halkta. Bunlar halkın hakkıdır. Bəli. Halka paylanacak. Bəli. Dərhal cezalandır. Dərhal. Dərhal. Cezalandırın. Bu nədir? Deniz. Elə bilirsən, bırak. Elə bilirsən, xəbərimiz yoxdur. Mənim nədən xəbərim var? Nədən? Allah həsrət, ona fikir verməyin. Nə dediyini bilmir. Aparın, cəzalandırın onu. Mənim. Kral! O sizə qarşı sui-qəsd hazırlayır. Allah həsrət, yalan danışır. İnanmayın. Aparın, cəzalandırın. Dərzilərə azad edin. Allah həsrət. Məsləhətçi yanıma. Yanıma. Dərzilər qaçacaq. Yanıma, yanıma. Məsləhətini həbs edin. İndi cəmadın gözü qarşısına denən görüm, sən ne demək istəyirdin? Fikirin neydi sənin? Mən o sehirli suyla kralı sehirləyib, onu özümə tabi edəcəkdim. Allah həsrət. Əmrinizdəyəm, ağa. Sağ ol, səni fırıldaqçı məsləhətçi. Deməli, onu mənə çiliyirdin, mən də təlxə kimi başlayırdım, ağa səni fırıldaqçı. Bəli, mənim məqsədim bu idi. Mən sənin kimi paltarörüsü deyirəm. Mənim daha böyük arzularım var idi. Bu axmaq dərzilər olmasaydı, bütün bu saray, taxt, taç, hamısı mənim olacaqdı, mənim! Tutun onu! Tutun! Tutun! Qoy bilməzsin! İllərlə! Qoy bilməzsin, tutun onu! İllərlə mənə Allah, illərlə! Nəlxəş, tez qaç o fırıldaqsını tutun, gətirin bura! Tut, quram! Başa düşünün! Allah işlət, onun mənim əlimdə ki, şehirli su çilənir. Tez onu başa sal. Tez, tez, tez. Tez, tez. Əmredin, ağa. O məsləhətçinin arxasınca get, onu qov. Bir də bu ölkəyə ayaq basmasını icazə vermə. Oldu. Tez, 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 tez. Tez. Bu sürətlə nə baş çatacaq? Anatom ilə əzrə. Sürətin artır, sürətin artır. Oldu. İnana bilmirəm, inana bilmirəm. Halbuki, halbuki. Halbuki, öz ətrafınızdakilardan başqasını düşünməz. Bütün dünyanı işıqlı paltarlarınız kimi bildiniz. Düz deyirsiniz, dərzilər.
Siz məni o fırıldaqçı məsləhçinin əlindən qutardınız, həm də mənə gözəl bir dərs verdiniz. Necə yəni? Mən indi anladım ki, taxtacın, dəbdəbəli geyimlərin heç bir önəmi yoxmuş. Ətrafımdakılar icazə verməyiblər, mən başımı qaldırım, sizlərə baxım. Mən həmişə üst görmüşümlə fəxr eləmişəm, düşünmüşəm, amma heç vaxt iç görmüşümlə maraqlanmamışam. Amma sizə söz verirəm, bu gündən sonra üst görmüşümlə deyil, iç görmüşümlə maraqlanacaq. Gözəl günlərimiz hələ qabaqdadır. Mən sizə söz verirəm. Və sizə də minnətdaram, dərzilər. Siz mənə aldatmadınız. Əksinə, siz mənə bütün gərsəkləri göstərdiniz. Özü də bütün çırpaqlığıydı. İndi bizi cəzalandırmayacaqsınız? Xeyr, cəzalandırmayacaq. Bəs qızıllar? Qızıllar? Onlar xalqın haqqıdır. Çox sağ ol, sizə! Hamısını qoyma xalqın. Çox sağ ol! Və məsləhətçidən o qədər qorxuldu ki, nə desəz, həmişə haqlı hesab olunurdunuz. Amma haq da haqsızlıqlara qarşı çıxacaq qədər güclü olmadı. O vaxta qədər ki, bir cəsur uşaq çıxdı və kral çılpaqdı deyə qışqırdı. Qorxmadan cəsurcasına dedi çılpaq kralı və hər kəsə həqiqəti qorxmadan demək lazım olduğunu göstərdi. Kral çılpaq!